Artıq çəki diz oynaqlarını da, çanaq oynaqlarını da məhv edir. Artrozdan əziyyət çəkən xəstələrimizin əksəriyyəti artıq çəkili xanımlardır. Bu sözləri Səhiyyə Televiziyası ilə Xəzər FM-in birgə layihəsi olan radioterapiya verilişində Baku City Hospitalın uzman ortoped travmatoloqu Kənan Mirzadə deyib. Diz oynaqlarını da məhv edir, bu çanaq oynağını da bozur. Yəni bütün o dayaq hərəkət sistemimizi, oynaqlarımızın artroz riskini artırır. O yüzden artıq çəkidən qurtulmaq önəmlidir. Çünki belə deyim, bizim bu artroz xəstələrimizin, işte protez elədiyimiz xəstələrimizin böyük çoğunluğu qadındır və bunların da bir böyük çoğunluğu kilolu qadındır. Yəni ən böyük səbəblərdən biri də kilodur. Və yaxud oynaqlarımızdakı deformasiyalar, deyəlim biz çarpıq bacaq deyirik, hani O bacaq və ya X bacaq deyirik ya, bu xəstələrində gələcək dönəmlərdə artroz riski normal populyasiyaya görə daha fazladır. Və yaxud keçirilmiş mikro travmalar, deyəlim erkən dönəmdə travmalar alırıq dizə üst-üstə, o dönəmlərdə bəlki biruzə vermir, amma ilərləyən dönəmlərdə bu mikro travmalar artroz riskini təbii ki artırır. Xalq dilində duzlaşma dediyimiz artroz əslində oynaqların, qığırdaqların aşınmasıdır. Uzman ortoped travmatoloq artrozun yaranma səbəbləri və qarşısının alınması üsullarından da bəhs edib. Qadın cinsiyyəti önəmlidir. Yəni qadınlarda kişilərə görə daha çox görülür işte artroz. Artroz dediyimiz şey bu xalq dilində duzlaşma deyirlər ya, oynaqlarımda duzlaşma var. Əslində duzlaşma deyil, qığırdaqların, yəni oynaqlarımızın səthini, yüzeyini örtən qığırdaqların aşınması, dejenerə olması, belə deyim, bozulması, incəlməsidir. Yəni qığırdaqların belə deyim dağılmasıdır. Kollajen takviyələri ala bilərik. Oynaqlarımız üçün özəlliklə tip 2 kollajen dediyimiz, yəni kollajen çox önəmlidir. Oynaq yapsın. Yəni oynaqlarımızın belə deyim bir növ bünövrəsi kərpici kimi düşünün. Bunu takviyə olaraq, qida əlavəsi olaraq ala bilərik. Əlavə, məsələn, hə, onu siz həkimlər inyeksiya olaraq birbaşa eləyirsinizmi, yoxsa ancaq yox, qida kimi? Yox, kollajen qida əlavəsi kimi alına bilər və yaxud işte hani xaş deyirlər ya, xaşda da kollajen zəngindir. Yəni amma daha çox qida əlavəsi. Xeyirdir deyirsiniz. Təbii ki, fazla tüketmədiyim müddətdə hər şey miqdarı var, amma kollajeni dışarıdan takviyə olaraq ala bilərik. Əzələ sistemimiz nə qədər, yəni əzələlərimiz nə qədər qüvvətli olsa, sümüyə minən yük bir o qədər az olur. Dolayısıyla bu da bizim oynaqlarımızın bozulmasını əngəlləyir. Uzman doktor Kənan Mirzadə sümüklərin sağlam olması üçün həkim nəzarətində D vitamini qəbulunun çox vacib olduğunu bildirib.